Salam əziz tələbələr. Bu gün sizlərlə fiqur birləşmələri və ya xodda fiqurların tamamlanması adlanan test nümunələrini işləyəcəyik. Deməli, bu tip testləri həll edəyən zaman biz nələrə diqqət etməliyik, onları qeyd edəcəyəm sizə. Deməli, bu tip test nümunələri 2 dənə müxtəlif fiqurları toplayır və nəticə olaraq başqa 2 dənə fiqurların toplanmasını alır. Yəni Bu o deməkdir ki, mən bir burada sol tərəfdə olan fiqurları toplasam da, sağda olan fiqurları toplasam da eyni bir növ fiqur almalıyam. Bunları həll ediyən zaman rəngli ruçkalardan işləməyiniz daha məqsədə uyğundur. Ki testləri rahatlıqla həll edə biləsiz. İndi izah eləyəcəm nəyə görə belə deyirəm. Deməli baxaq bir test nümunəsinə. İşləyək sizlərlə 40-cı testi. Test nümunəsi üzərində daha ətraflı izah edəcəm. Deməli, bu tip testləri həll edəyən zaman sizdə belə bir nöqtələr görəcəksiniz. Bu nöqtələr onu göstərir ki, yəni bizim fiqurlar bu hissədən birləşir. Və məsləhətim odur ki, sadə olan fiquru çəkəsiz digər mürəkkəb fiqurun üzərinə. Toplama verilibdir deyə biz bunları birləşdirməliyik. Beləliklə mən baxıram ki, belə bir hissə var. Bu hissəni çəkirəm digər fiqurun üzərinə yuxardan aşağıya doğru belə bir xətt keçir, çəkdim digər fiqurun üzərində. Həmçinin aşağı xətti çəkirəm digər fiqurun üzərində. Ə solda və yuxarıda belə bir hissə var, sağda və yuxarıda belə bir hissə var, onları qeyd elədim və diagonal boyunca belə bir xəttimiz var. Deməli mənim almalı olacağım fiqur bu olacaq. Deməli sağ tərəfi də ə, mən bu fiquru tamamlamalıyam. Bunun üçün ə, başqa rəmini götürəm. Deməli bunun üçün bizə verilən hissənin nələr hissədə, nələr çatışmırsa, o hissələri çəkəcəm. Baxıram bu fiqura, görürəm ki, bütün kənarları xətlərlə əhatə olunmuşdur. Mən bu xətləri çəkirəm. Nə çatışmırsa, onları qeyd edəcəm. Çəkdim. Daha sonra baxıram ki, diaqonal boyunca belə bir xəttimiz var bizim və bu hissədə belə bir xəttimiz var. İndi baxıram ümumən çəkdiyim fiqura eynisi alındı və burada sizin etməli olacağınız bir məqam odur ki, rəngli hissə ilə çəkdiyiniz fiquru variantlarda axtaracaqsınız. Bu da uyğun olaraq mən baxıram ki, C bəndi daha yəni eynisidir. Rəngli hissə ilə çəkdiyim fiqurun eynisidir. Rəngli ruçqan əşyə ilə deyəndə bunu nəzərdə tuturdum ki, daha görünümlü olsun, daha yaxşı gözə çarpsın. Siz bunu yaxşı görməyiniz üçün deyirəm. Başqa bir test nümunəsini işləyəcəm. 36-cı testdir. Deməli 36-cı testdə də mən baxıram ki, iki dənə fiqur verilib də, onların toplayacam. Sadə olan budur deyə çəkəcəm digərinin üzərinə. Ortadan belə bir xətt keçir, çəkdim mən bu xətti. Daha sonra kənarlarda belə bir xətlərimiz var, onları çəkəcəm. Həmçinin diaqonal boyunca xətlər var, onları çəkəcəm. Aha, fiqurumu tamamladım. Deməli mənim etməli olacağam artıq ikinci hissə. Verilən sağdakı verilən bu fiquru tamamladığınız fiquru tamamlamaqdır. Onun üçün yenə başqa bir rəng götürürəm. Baxıram ki, nələr çatışmırsa onu bu fiqurun üzərində çəkəcəm. Belə bir dairənin hissəsi var, yarım hissəsi var. Onu çəkirəm. Bu hissə var, onu çəkirəm. Daha sonra kənarlarda belə bir xətlər var idi bizdə ortada belə bir xətt var, yuxarı tamamlanıb və diaqonalın bu hissələri tamamlanmalıdır. Artıq sizin baxım görün tamam ilə doğru çəkdikmi? Aha. Artıq bizim ə, axtarmalı olacağımız fiqur ortaya çıxdı. Qırmızı ilə işarələdiyimiz hissəni variantda axtarmalıyıq. Mən baxıram ki, qırmızı ilə işarələdiyimiz hissə variantımızda görəy hansına daha uyğundur. C bəndində səhv yoxdur. C bəndində belə bir xəttimiz yoxdu bizim. C bəndini sildim. Bu xətt verilməyibsi. B bəndində ortadakı xətt yoxdu, getdi. A bəndində bu xəttimiz var. Belə bir diaqonal xəttimiz yoxdu, getdi. E bəndində ə doğrudur, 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 doğrudur. Aha, bizdə oldu. Yox, E bəndində də bu xəttimiz yoxdu. Getdi E bəndi. D bəndinə baxaq. Həqiqətən də mə doğruluğu ödənilir dəli dəqiqlik ödəndi. Oldu variant olaraq D bəndi.